Edilya! Sizi bu kadar gözlettiğime göre özür istiyorum Edil. Balar, siz gerek bu gece bunların yanında mene öz məhəbbət ve iltifadınızı bildirəsiniz. Mən bağlı qapı arxasında öləcəm. Heç kimin də xəbəri olmayacaq. Bu sözlərin müəllifi xalq artisti Zərnigar Ağakişiyevadır. Təəssüf ki, onun sonu elə dediyi kimi də oldu. Xalq artisti fevralın 8-i axşam saatlarında evində ölü tapıldı. Azərbaycanın sevimli aktrisası Zərnigar Ağakişiyeva 1945-ci il noyabrın 7-sində Quba rayonunun Rustov kəndində doğulub. 1972-ci ildə Azərbaycan Dövlət İncəsənət İnstitutunun Dram və Kino Aktyoru fakültəsini bitirib. 2 ildən sonra isə Akademik Milli Dram Teatrına aktrisa kimi qəbul olunub. Zərnigar xanım hələ kiçik yaşlarından ömrünü səhnəyə bağlayıb. O, bağçadaykən xalq şairi Səməd Vurğunun şiirini söyləməklə bağlı tapşırıq alır. Aktrisa həmin günü belə xatırlayır. Anam danışır ki, 5 yaşım olanda uşaqlarla bərabər kənd klubunda şiir deyirmişəm. Səməd Vurğunun dahi rəhbərini oxuyurammış. Şiir bitəndən sonra yollaşlarım gedib, mən isə səhnədə qalmışam. Alqışlayanlara qoşulub əl çalmışam, tamaşaçılara baş əymişəm. Səhnə arxasında müəllimimiz nə qədər çağırsa da, çinimi çəkib getməmişəm. Sonra əlimdən tutub zorla səhnədən aparıblar. Zərnigar xanım Azərbaycan kinematografiyasında teatrında bir-birindən maraqlı obrazlar yaradıb. Onun Vaqif, Eşk və İntiqam, Mahnı Dağlarda Qaldı, Sərgüzəşt Vəziri Xani Lənkəran və başqa tamaşalarda yaratdığı obrazlar həmçinin Dantenin yübləyi, Qara Volqa, Təhminə, Yol əhvalatı, Yuxu, Kökdən düşmüş piano, Mühmanxana sahibəsi kimi ekran əsərlərində oynadığı rollar bu gün də xatırlanır. Budur sənin yaşamalın. Hanı sənin yaşamalın? Qazanağa qazancı gedib. Cibin doldurub gələcək. Hər Aktrisa o qədər populyar idi ki, prestijkarlara tamaşalardan sonra onunla görüşmək üçün teatr binasının önünə gəlirdilər. Azdramada qısa müddət ərzində tanıdım. Cəmi bir ildən sonra artıq hamı mənimlə maraqlanırdı. Xidməti girişə gələn tamaşaçılar arasında məni gözləyənlər də var idi. Aktrisa kimi böyük uğurlar qazanan, parlaq günlər yaşayan sənətkarın şəxsi həyatı uğurlu alınmır. O, sonralar bu haqda danışarkən sənətinə görə tənha qaldığını deyir. Aylarla rayonlarda qastrol səfərlərində olurduq. Hansı hər dözər ki, yoldaşı qastroldadır, 30 gündən sonra gəlib yemək bişirəcək. Tək qalmağımın səbəbi də elə bu oldu. Bütün həyatı boyu ümləşmiş obrazlar, tiplər yaratdı Zərnigar Ağakişiyeva. Səhnədən gedəndən sonra tənhaların ömrünü öz həyatında ümləşdirdi. Qeybət? Əcəb qeybətdir. Bütün şəhər ondan danışır. Yaxsa bütün şəhəri danışdırmış, hə? Danışdırdım ya, yox. Hamı bilir nə yuvanın quşudur. Özü də nə qoca bilir nə cavan. O sizdə var biri, işləyir. Muavindi qoca kişi, burnunda da ziyili. Həzənov, tanıb yerə girmir, atası yerindədir. O kişi ilə də gəzib. Yaratdığı rollardan başqa o ömrü boyu bir obraz oynadı, tənha qadını. Yox, o tənha olmağı seçməmişdi. Özünün dediyinə görə 13 il bir insanla evli olmuşdu. Lakin bu 13 illik münasibət ailə ocağına çevrilməmişdi. Aktrisa həmin şəxs haqqında bunları deyirdi. Ailəyə bağlı adam deyildi. Düzdür, mədəni, savadlı adam idi. Amma bizimki alınmadı. İstisinə qızılmadığım ailəni fədəkarlıqla saxlamağa ehtiyac duymadım. Ayrılıq qərarını da mən verdim. Sədaqətli olmuşdum ona, diqqətimi əsirgəməmişdim. Amma olmadı, ayrıldıq. Çox da rəhmətə gedib. Qəribədir ki, nədən qorxursuz sualına tənhallıqdan, tək qalmaqdan cavabını verən aktrisa ömrünün son illərini tək yaşadı. Sənətkar uzun illər idi ki, şəkər xəstəliyindən əziyyət çəkirdi. Hətta bir dəfə xəstəliyinə görə komada düşmüşdü. Son vaxtlar isə sanki hər kəsdən qaçırdı, özünə qapanmışdı. Kimləsə görüşmək, müsahibə vermək bilə istəmirdi. Səhnədən də uzaqlaşmışdı. Sənətdə xidmətlərinə görə 2014-cü ildə Şöhrət Ordeninə layiq görünən Zərnigar xanım 2015-ci ildə Cəfər Cabbarlı mükafatı almışdı. Sənət məndən hər şey aldı, deyirdi. Zərnigar xanım öz həyatından çoxdan getmişdi. Bizim həyatımızdan isə 8 fevral axşamı getdi. Alo, skor, zdrasti, skor, pomoş. Я вас очень прошу, здесь умер человек. Нет, нет, он сам умер. Не, не убили, сам умер, сам.